Salam hörmətli izləyicilər. Bugün sizə Telegram kanalımızda paylaşdığımız bir sualın izahını vermək istəyirəm. Qeyd edim ki, biz hər gün gün aşırı DİM-in keçirdiyi, əvvəlki illərdə keçirdiyi buraxılış imtahan suallarını paylaşırıq. Bugün də paylaşmışıq və bu sualda səhvlər çox olub. İndi biz bunu oxuyaq. Hansı cümlələrdə altına xətt çəkilmiş ifadə mürəkkəb feil deyil? Bizə lazımdır mürəkkəb feil olmasın. Mən bu kəndi alınmaz qala bilirəm. Burada qala bilirəm sözünün altına xətt çəkilib. Biz bunu belə düşünə bilərik. Mən bu kəndi alınmaz qala kimi bilirəm. Yəni qala isim mənasında. Burada feil oldu bilirəm və sadə oldu. Ona görə bu olmadığı üçün mürəkkəb feil bunu götürürük. 2. Yurdumun hər guşəsində istədiyim qədər qala bilirəm. Yəni yaşaya bilirəm, qala bilmək. Burada artıq mürəkkəb feildir. Ona görə 2-ni çıxırıq. Ömrümün hər gününü şeir qoşa-qoşa yaşayıb. Şeir qoşmaq mənasında bu olur feili bağlama və feili bağlamada mürəkkəbdir. Mürəkkəb feildir. Ona görə bunu da çıxırıq. 4. Atlar çəmənlikdə qoşa-qoşa otlayırdı. Yəni 2-2 otlayırdı. Burada qoşa-qoşa sözü zərfdir. Ona görə 4-ü götürürük. Yayda bu romanı dönə-dönə oxumuşam. Əgər dönə-dönə sözünü biz dəfələrlə sözü ilə əvəz edə biliriksə, bu da nə olur? Zərf olur. Bunu da götürürük, yəni feil deyil. O, geriyə dönə-dönə, yəni geriyə baxaraq, dönərək, əgər dönərək sözü ilə əvəz edə biliriksə, deməli bu mürəkkəb feildir. Feili bağlamadır və mürəkkəbdir. Altında çıxırıq. Cavabımız nə oldu? 1, 4, 5 və D bəndi.